Vətən müharibəsi zamanı düşmən geri çəkilən zaman yollarda maniyələr qurub, körpülərin bütün əsas hissələrini partladıb və bir çox yollarda dağıntılar törədib. Əməkdaşlarımız bütün bunların əyani şahidi olublar, eyni zamanda Füzulidə mina təmizləmə əməliyyatını izləyiblər. Bir vaxtlar ermənilər bu səddi keçilməz zənn edirdilər. Hətta uydurduqları mifi Ohanyan adlandırmaqla buna ad da qoymuşdular. İşğaldan azad olunan Füzuli şəhərinə olan səfərimizdə bu sədlərin necə yarıldığının, ərazilərin minalardan təmizlənərək qoşunlarımızın hansı şəraitdə irəlilədiyinin də şahid olduq. Bir vaxtlar düşmən taxtağında olan bu torpaqlarda bugün hər birimiz sərbəst şəkildə gəzə bilirik. Eyni zamanda burada olan şəraiti də sizlərə təqdim edirik. Məhz bu kadrlarla, hansı ki indi siz həmin kadrları görürsünüz. Olduğumuz ərazi isə Füzuli şəhərinin Kənd Xoradiz adlanan qəsəbəsidir. Müzəffər Azərbaycan ordusunun 27 sentyabr tarixində ilk əks hücum əməliyyatı zamanı məhz ordumuz bu əraziləri, hal-hazırda siz də kadrlarda müşahidə edirsiniz, ərazidə düşmənin kifayət qədər qurduğu istehkamlar var, ərazi minalanıb, məhz bu ərazini işğaldan azad edib Füzuli şəhərinin giriş hissəsinə qədər olan yolu bərpa edə bilib. Bugün isə Füzulidə rahat və təhlükəsiz həyatı bərpa etmək üçün fasiləsiz iş aparılır. Müdafiə Nazirliyinin mühəndis qoşunları yolları, əkin sahələrini minalardan təmizləyir, bununla yanaşı ətraf qəsəbələrə yeni yolun inşası işləri aparılır. Bu ərazidə isə Müdafiə Nazirliyinin istehkamçıları hal-hazırda müşahidə edirsiniz ki, iş başındadılar, ərazi minalardan təmizlənir və ərazi minalardan təmizləndikdən sonra bura texnika cəlb olunur və həmin texnika bu istiqamətdən Hadrut qəsəbəsinə yeni kəsə yolun çəkilməsi işlərinə həyata keçirilir. İşğaldan azad olunmuş ərazilərdə görülən işlər çərçivəsində artıq böyük bir ərazi minalardan təmizlənib və tam olaraq əkinə yararlı formaya salınıb. Digər ərazidə isə hal-hazırda siz də həmin kadrları müşahidə edirsiniz, xüsusi lentdən ayrılıb və ərazidə Müdafiə Nazirliyinin istehkam bölmələri ərazini minalardan təmizləmə prosesini həyata keçirir. Qarşımıza çıxan hər bir aparatın verdiyi siqnala biz reaksiya verərək onu axtarıb tapırıq. O qəlpə də ola bilər, məftil qırıntısı da ola bilər, tanqal ilə mina da ola bilər, piyadəl ilə mina da ola bilər. Xocavənd istiqamətində döyüşdə yolu minalamışdılar. Yolu təmizləyən zaman özüm orada xəsarət də aldım. İşğaldan azad olunmuş ərazilərdə hal-hazırda bizim yerləşdiyimiz Füzuli şəhər mərkəzinin yaxınlığında mexaniki üsulla da minaların təmizlənməsi prosesi həyata keçirilir. Belə ki, xüsusi texnika ərazidə iş prosesini həyata keçirir və mina aşırılandığı halda elə yerində zərərsizləşdirir. Bugünə də aparılan mina təmizləmə işləri zamanı Cəbrayıl, Füzuli və Ağdam rayonları üzrə 2200 hektar əkin sahəsi minalardan təmizlənib. Ərazilərin təmizlənməsi zamanı 1453 ədəd tank əleyhinə, 5420 ədəd piyada əleyhinə, 17500-dən artıq müxtəlif çaplı döyüş sursatları zərərsizləşdirilərək qoşunlarımız tərəfindən həmin ərazilər təmizlənmişdir. Bu işlərin sürətləndirilməsi və effektivliyinin artırılması məqsədi ilə müasir mina təmizləmə maşınları alınmış, yaxın günlərdə Azərbaycana gətirilməsi gözlənilir. Hal-hazırda işğaldan azad edilmiş ərazilərdə Azərbaycan ordusunun bölmələri yerləşdirilir və digər bölmələr kimi mühəndis bölmələrinin hərbi qulluqçuları da bu ərazilərdə öz tapşırıqlarını icra edirlər. Ərazidə dağıdılmış yolların bərpa edilməsi, yeni yolların çəkilməsi və minalardan və digər maneələrdən təmizlənməsi üçün mühəndis qoşunları əlindən gələn səyləri göstərirlər. Onu da qeyd edək ki, Vətən müharibəsində mühəndis qoşunlarının 27 hərbi qulluqçusu şəhid olub, 143 hərbi qulluqçu yaralanıb. 400-dən çox hərbi qulluqçu isə medallarla təltif olunub. Əhməd Məmmədov, Tural Qasımov, ATV Xəbər.